Qəlbindən keçənləri bir Allahdan istəyən, nizamlı, düzümlü misralarla ilhamına qanad verən Yaradandan bir istəyi vardı onun. Yazdıqlarını nəsillərə yetişdirsin. Sanki Allah bir qarlı qış, mənə şeir verdi bəxşiş. O qışımı yaz eylədi, bəxtimi bəyaz eylədi. Allah onu etdi ətir, səpti aylara, illərə, yalvardım Allahım yetir şeirimi nəsillərə. Bu müqəddəs arzuların müəllifi Azərbaycan uşaq ədəbiyyatının görkəmli nümayəndələri arasında özünə məxsus yeri olan xanım ana Əlibəylidir. O uşaqlar üçün yüzlərlə şeirin, onlarla poema və səhnə əsərlərinin 30-dan artıq kitabın müəllifidir. Xanım ana Sabir qızı 20 aprel 1920-ci ildə Bakı şəhərində Keçlə kəndində Zədəgən ailəsində dünyaya göz açıb. Babası general Ağa Səlim bəy Əlibəyov və nənəsi xanım ana o zamanın yüksək təhsil görmüş ziyalılarından idi. Bədii istedadı olan xanım ana nənə Sankt-Peterburq Universitetini bitirib ölkəmizin xaricdə ixtisaslaşmış ilk ali təhsilli peşəkar hüquqşünaslarından biri kimi tanınırdı. Xanım ananın anası Məsumə xanım Qarayeva Hacı Zeynalabidin Tağıyevin məşhur qızlar gimnaziyasını və Azərbaycan Dövlət Universitetinin filologiya fakültəsini bitirmiş ziyalı bir xanım idi. Xanım ana 4 qızın və 3 oğlanın böyüdüyü bir ailənin ilk uşağı idi və təbii ki, valideynləri onun təlim tərbiyəsi ilə ciddi məşğul olurdular. Mütaliəyə alüdə olan Azərbaycan və Rus dillərində uşaq ədəbiyyatı nümunələrinin, samballı poeziya əsərlərinin, povest və romanların ardıcıl və potensial oxucusuna çevrilən xanım ana müəllimlərinin sevimlisi idi. Onlardan biri sonralar görkəmli yazıcı kimi tanınan Məhərrəm Əlizadə xanım ananın istedadını görüb onunla məşğul olur. İlk şeirlərinin kütləvi informasiya vasitələrinə yol açmasına, balaca şairin Azərbaycan radiosu ilə çıxışlarına məsləhətçi və köməkçi olur. Xanım ananın ilk şeirləri 1938-ci ildən dövrü mətbuatda dərc olunmağa başlayır. Balaca Həkim adlı birinci kitabı isə 1955-ci ildə Uşaq Gənc Nəşr tərəfindən 30 min nüxsə tirajla çap olunur. Xanım ana Əlibəyli 1942-ci ildə Bakı Dövlət Tibb İnstitutunu uğurla bitirir. Həkiməm, şairəm, dinləyin məni. Körpəniz ağlasa xiffət etməyin. Ya 5-6 damcı dərman içirdin, ya 5-6 misra şeirimdən deyin. O həkim işləsə də içindəki hisslər onu yenidən Azərbaycan Dövlət Universitetinin filologiya fakültəsinə gətirib çıxarır. Tezliklə xanım ana ikinci ali təhsil almaq üçün Azərbaycan Dövlət Universitetinin filologiya fakültəsinə qəbul imtahanları verir. 5 il sonra həmin fakültəni müvəffəqiyyətlə bitirir. Şairənin qızı Gülər Abdullabəyovanın xatirələrində bunlar yer alır. Anam tək uşaq şeirləri yox, sevgi şeirləri də yazardı. Onun atama həsr etdiyi məhəbbət şeirləri olduqca maraqlı və gözəl idi. Düşünürəm ki, anam lirik şeirlər yazan şairə ola bilərdi. Amma o məhz uşaq ədəbiyyatını seçdi. Uşaq ədəbiyyatında olan boşluq onu çox narahat edirdi. İstəmirdi ki, o təkcə uşaq şairəsi kimin tanınsın. Şeirlər yaza-yaza həm də uşaq həkimi vəzifəsində çalışırdı. Sanki uşaqlara olan sevgisi sonsuz idi. Çiğ yaşlarından poeziyanı sevən xanım ana Əlibəyli, bədii yaradıcılıq sahəsində yeni ciddi uğurlar qazandıqdan sonra 1953-cü ildə o zamanki uşaq ədəbiyyatımızın parlaq simalarından olan Mirvari Dilbazi və Mikayıl Rızaquluzadənin zəmanətləri ilə Yazıçılar İttifaqına üzv qəbul edilir. Poeziyanı lap uşaq yaşlarından sevirəm. Mənim üçün ondan sevimli heç nə yoxdur. Hələ uşaq yaşlarından Sabirin, Səhətin, Şairin şeirlərini dönə-dönə oxumuşam. 10-12 yaşlarından şeir yazmağa başladım. İlk şeirimi Məhərrəm müəllimə oxudum. O bizim ədəbiyyat müəllimimiz idi. Şeiri dinləyəndən sonra bilirsiniz mənə nə dedi? Sənin ildırım şeirin məni ildırım kimi vurdu. Əlbəttə yaxşı məna. Məhərrəm müəllim şeiri çox bəyəndi. Məni o vaxtlar Fialetov küçəsindəki radio komitetə apardı. Həmən şiir efirdə səsləndi. O gündən yazdığım şiirlərin ilk dinləyicisi Məhərrəm müəllim oldu. Ve
Beşikar Uşaq Ədəbiyyatının banisi Abdullah Şaiqdən sonra bu sahədə çalışanlardan üçünün İlyas Tapdıq, Teymur Elçin və Xanımana Əlibəylinin Azərbaycan Uşaq Ədəbiyyatında özünə məxsus yeri var. Xanımana Əlibəyli öz əsərlərini Azərbaycan Uşaq Ədəbiyyatının qiymətli ənənələrinə söykənərək yazır. Xüsusilə Mirzə Ələkbər Sabir, Abbas Səhət və Abdullah Şaiqin uşaqlarımıza tövbə etdikləri Dərsə gedən bir uşaq, Cücələr, Gözləri Mərcan Xoruz kimin klassik əsərlərimizi bu şairlərin sənətin qızıl fondundakı digər yadigarlarını dərindən öyrənirdi. Onun bir uşaq şairi kimin qələminin püxtələşməsində, mövzu və obrazlar aləminin zənginləşməsində, sənətkarlıq vərdişlərinin cilalanmasında dünya uşaq ədəbiyyatı klassiklərinin, rus şairlərinin əsərlərinin də danılmaz rolu var. Azərbaycan Yazıçılar Birliyinin Soraq kitabına adı düşən və yaradıcılığa uşaq şeirləri ilə başlayan çox müəlliflər göstərmək olar. Lakin bu cür başlayıb fəal yaradıcılıq ömrünün sonuna qədər də ancaq uşaqlar üçün yazmaq, özü də yaxşı yazmaq Azərbaycan ədəbiyyatında bu vaxta qədər yalnız Xanımana Əlibəyliyə məxsus bir göstəricidir. Balalarımıza zövq verən, ürəklərində nəcib duyğular yaradan əsər yazmaq fikrinə düşdüm. Çünki təbiətin gözəlliyinə məhəbbət hissi uşaqlarda sonralar ana və vətən məhəbbəti kimi böyük duyğulara çevrilir. Bütün piyeslərimi şeirlə yazdım. Şeir bir musiqi kimi uşaqlara xoş təsir bağışlayır. Onların yaxşı yadında qalır. Dostluq, xeyrxahlıq, doğma təbiətə, vətənə məhəbbət, gözəlliyi duymaq hissləri Cunquş əsərinin əsas məziyyətini təşkil edir. Maraqlıdır ki, Xanımana Əlibəylinin Balacı Həkim adlı ilk şeirlər toplusu 1955-ci ildə işıq üzü görüb. Halbuki bu zaman o yetkin bir şair kimin çoxdan təqdir olunurdu və neçə il idi ki, Yazıçılar İttifaqının üzvü idi. O, bu kitabı ilə bir daha sübut etdi ki, qiymətli ənənələrə malik uşaq ədəbiyyatımıza həqiqətən də öz təsvir və ifadə tərzi, öz obrazlar aləmi, başlıcası isə özünə məxsus şeir dili, oxucusuna müraciət edən tərzi olan orijinal bir qələm sahibi gəlibdir. Söyüdün darağıdır, əsən bahar yelləri. Yeni səhər çağıdır, daranmışdır telləri. Onun güzgüsüdür çay, lap narın narın axır. Söyüd ağacı qış, yay, ayna sulara baxır. Yarpaqları tərtəmiz, saçında şəbnəm olur. O sulara çökür diz, üstü başı nəm olur. Gilə gilə su sızır saçlarından torbağa. Səhər səhər gün qızır, tökülür göy budağa. Söyüdün doğma yurdu nə dağdır, nə yamacdır. Su kənarında durur. O təmizkar ağacdır. Xanımana uşaqlar üçün yazılmış yüzlərlə şeirin, onlarla şeir və səhnə əsərinin, 30-dan çox kitabın müəllifidir. Təzəyil, Günəş olaram məndə, Pişik kimin uşaq mahnılarının sözlərinin müəllifi məhz Xanımana Əlibəylidir. Xanımana böyük arzular, yüksək amallar şairi idi. O, bütün vətən balalarını azad, şən,
Ağıllı, bədəni, hazır cavab, tərbiyəli, təmizkar, ətrafdakılara qarşı diqqətli, həssas, ehtiyacı olanlara kömək əlini uzadan nəcib və xeyirxah insanlar kimin böyümələrini istəyirdi. Xanım Ana Əlibəylinin əsərlərindəki ahəngdarlıq, axıcılıq, uşaq aləminə uyarlılıq da qətiyyən asanbaşa gəlmirdi. Yaradıcı sənətkarlar adətən sevib seçdiyi mövzunu ədəcana gətirmək, onu öz təbii yatağına salmaq, obrazlarının hər birinə sözdən uyarlı libaslar biçib geyindirmək, onları canlandırmaq üçün böyük axtarışlar aparır. Axtardığını tapmayınca rahatlıq nə olduğunu bilmirlər. Xanım Ananın ən yaxşı əsərlərində olduğu kimin. İnsanlar çəkdi zəhmət, günü günə qatdılar. Dünyada gözəl neymət kitabı yaratdılar. Neyməti təbiyyətin gün kimin işıq saçdı, həyatda hər sənətin sirrini bizə açdı. O hər zaman cavandır, yaşı ötsə də mini, bizə neçə zamandır öyrədir nizamini. Çevrilib çox dillərə, durub iki qəhrəman, dolabda qoşa-qoşa, baxır cürətli cırtdan, cəsarətli qavruşa. Kitab sanki bir quşdur, mizin üstə qonmuşdur. Kitaba salsan meyil, səndən ayrılan deyil. Xanım Ana Əlibəylinin üstünlüyü bir də onda idi ki, böyüklər üçün 10 illər bundan öncə adiləşmiş həyat hadisələrini, insanlar arasındakı münasibətlərin rəngarəngliyi kiçik oxucular üçün məhz onların səviyyəsində, balacaların duyğu və düşüncələri müstəvisində kəşf və təqdim edə bilirdi. Bu da öz növbəsində balacaların və yeni yetmələrin dünya görüşünün inkişafında, maraq dairəsinin genişlənməsində, əxlaq və mənəviyyatının tərbiyyəsində, onların xarakterinin mətinləşməsində və bütün bunların zəminində bədii zövqün cilalanmasında əhəmiyyətli rol oynayırdı. Onun əsərləri uşaqlarda vətənə məhəbbət, insan əməyinə və istedadına ehtiram, təbiət gözəlliklərinə vurğunluq, ataya, anaya, müəllimə, ümumiyyətlə, böyüklərə hörmət, özündən kiçiklərə şəfqət, mehribanlıq, dostluqda dəyanət, kamil insan üçün yabancı olub onun şəninə, ləyaqətinə, kəsir getirən eybəcər hallara nifrət kimi çox gərəkli duyğular aşılayırdı. O, bütün bunları öz kiçik sevimlilərinin qavrayış tərzinə uyğun əlvan bədii təsvir və ifadə vasitələri ilə təqdim edirdi. Kiçik yaşlı qəhrəmanlarını böyük mənəvi dəyərlərə səsləyirdi. Dünyada yollar çoxdur, sayı hesabı yoxdur. Aran yolu, dağ yolu, bostan yolu, bağ yolu. Bir yol var ki dünyada, onu getmirsən hədər, həmişə düşür ya da qoca olana qədər. Bax, uşaqla doludur, bu yol məktəb yoludur. Beləliklə də Xanım Ana Əlibəyli öz balaca oxucularını həyatda qarşıya çıxan mürəkkəb vəziyyətlərdə məhz humanist meyarlardan çıxış edib obyektiv qərarlar qəbul etməyə çağırır. O kiçik bir şeirdə bəzən bir neçə misrada məhz uşaqlar üçün mərhəm olan lövhə, yaxud vəziyyət məqam yaradır. Kiçik yaşlıların hər şeyə təəccüblə baxan sual dolu gözlərini ətraf mühitə, dünyaya açır. Mənəvi tələblərinə cavab verən əsərlər yazırdı. Rəssam günəş ertə durdu, təbiyyətə min rəng vurdu. Fırçasını çəkdi dağa, göy dənizə, yaşıl bağa. Gəh soluna, gəh sağına, uşaqların yanağına. Günəş gözəl bir rəssamdır, hər tərəfə rəngi çatdı. Elə ki gördü axşamdır, dağ dalına enib yatdı. Başdan ayağa xeyirxahlıq, nəciblik saçan Xanım Ana Əlibəyli bircə cümləsi ilə seçilirdi. Onun özünə məxsus olan şeir dili, mülayim, mehriban, canı yatan bir ifadə tərzi, danışıq ədası var idi. Hə,
ki gedir xəstəxanaya anam. Divanın üstündədir mənim də xəstəxanam. Sol qoluma bağladım tez ay para nişanı. Sağ əlli qucaqladım atı, fili, dorşanı. Qoydum divanın üstə. Uzandı çoxlu xəstə. Keçi, dəvə, qaz, toyuq. Çoxuna dəyib soyuq. Qızdırma tutub qazı. Bəlkə ağrıyır boğazı. Mənim istəkli qazım, gəl sənə dərman yazım. Xanımını Əlibəyli müxtəlif illərdə gözəllər gözəli, nişanlı quş, ay can, dovşanın ad günü, can quş, kənd həkimi, durnalar lələk salır. Meyvələrin şahı kimin dram əsərləri yazmış. Onların bir çoxu ölkəmizin uşaq və kukla teatrlarında göstərilmiş. Müəllifinə Azərbaycan uşaq dramaturgiyasının görkəmli nümayəndəsi şərəfini gətirmişdi. Onların ən uzun ömürlülərindən biri müəllifin özünün eyni adlı məqamlı poeması əsasında səhnələşdirdiyi əyləncəli kompozisiyası, obrazları, aydın və ahəngdar dili ilə balacaları ofsunlayan bu əsəri az yaşlı tamaşaçılar həmişə maraqla qarşılayıblar. Çünki əsərdə dostluq, sədaqət, düzlük, darda qalan üçün kömək əli uzatmaq, zəhmətsevərlik və təmizkarlıq kimin insani keyfiyyətlər, gərgin dramatik məqamlar, canlı, bədii obrazlar əsasında təbliğ və təqlid edildiyi halda tamahkarlıq, tüfeylilik, xəyanət, oğurluq, yırtıcılıq da ilə həmin bədii vasitələrlə ustalıqla keşf olunur. 70 il davam edən, xalqına bəslədiyi məhəbbətlə zəngin bir yaradıcılıq yolu keçmiş Xanımana Əlibəylinin bütün əsərlərinin ən böyük qayəsi, ən ali məqsədi vətən, vətənə sevgi, vətənə məhəbbət hisslərinin tərənnüm olunmasıdır. Heyranam hər çağına, bağçasına, bağına, yıxılım ayağına, Azərbaycanım mənim. Buruqlar sanki meşə, fontan vurur həmişə, dostluğu edib peşə, Azərbaycanım mənim. Xəzər köpürüb daşır, qumlu sahilə aşır, hərdən neftə qarışır, Azərbaycanım mənim. Sənsən arazım, kürüm, qoynunda həyat sürüm, öpüm sənin mühürüm, Azərbaycanım mənim. Mən səni Kəbə sanım, keşiyində dayanım, yaşa ciyərim, canım, mənim Azərbaycanım. Xalqına, vətəninə, onun insanlarına, maddi və mənəvi potensialına, eləcə də səmimi məhəbbətinə görədir ki, vətən də Xanımana Əlibəylini öz qoynunda qayğı ilə bəslədi. Onun istedadına pərvəriş verdi. Aycan piyesinin uğurlu tamaşası münasibəti ilə yaradıcı heyətin üzvləri ilə birlikdə Xanımana Əlibəyli də dövlət mükafatına layiq görüldü. 1991-ci ildə isə ona Əməkdar İncəsənət Xadimi adı verildi. 1998-ci ildə Xanımana Əlibəyli İlin Qadını adını almaq şərəfinə nail oldu. 1999-cu ildə isə ümummilli liderimiz Heydər Əliyev tərəfindən ona prezident təqaüdü təyin edildi. Ömrünün ixtiyar çağında, 7 may 2007-ci ildə 87 yaşında ömrünün ağbirçə yanında dünyasını dəyişən Xanımana Əlibəyli bu gün də unudulmur. Hər nəsil onun şeirləri ilə böyüyür. Şeirlərində yüksək səmimiyyət, təbiilik, uşaqlara məxsus səlis avaz və məlahətli bir biçim vardır. Məhz elə bütün bunlara görədir ki, o hər zaman oxunur, təbliğ edilir, sevilir, mənimsənilir. Xanımana Əlibəylinin ömrü, şeirlərinin ömrü qədər yaşayacaq. Onu sevənlərin qəlbində daim yad olunacaqdır.